bir turun ateşlendi. Bir şam qaraldı. Bir dalga qıy çəkib itdi dənizdə. Şir rübabından bir tel qırıldı. Bir səs çatışmayır xoş nəğməmizdə. Keçi fırtınadan, tufan içindən, işıqlı sahili haqlamışdı o. Keçib tarixinin keçməkeşindən, bir şairi saxlamışdı o. Əyilib güllərə salam deyirdi, deyirdi. Sabahın hüsnü özgədir. Heç yana, heç yana, heç yerə tələsməyirdi. Nə bilsin, karvanı yığışıb gedir. Hər misra yazanda o bir yaş artdı. Düşündü hamını, tanışı, yadı. Neçə qəhrəmanı yazdı, yaşatdı. Özü yaşamağa vaxtı qalmadı. Bilirdi həyatın üzü soyuqdur. Dünyaya namərsən deməmişdi o. Qanundur, qanundur, o yanı bu yanı yoxdur. Gələn getməlidir. Gəldi, getdi o. Ölüm də qanundur yaşamaq kimi. Odur ki artıqdır göz yaşları, qəm. Deyib qurtarmamış hələ fikrini. Şair necə ölər? Başa düşmürəm. Qəlbində deməli min nəğmə, min sir, ruhunda yaratmaq, yazmaq həvəsi. Torpağın qoynuna qolsa şair, alışıb yanmaz mı bu yer kürəsi? Ölüm doğulmaq tək ötər ki andır. Hər beşik axırda bir məzar olub. Ölüm bu dünyada doğulanındır. Şair isə dünyadan əvvəl doğulub. Hələ yaranmamış bu yer kürəsi, küləklər min nəğmə bəstələmişdi. Çoxdan yaranmışdı şeirin nəfəsi. Hər ulduz şirin bir layla demişdi. Ölüm də, olum da bunlar bir yana. Bu adi qanunu mən də danmıram. Şair nəğmə kimi gəlir cəhana. Nəğmə ölümünə mən inanmıram. Nəğmə ölümünə mən inanmıram.